Salam, hər vaxtınız xeyir olsun kanalımın dəyərli izləyiciləri. Xoş gördük sizləri. Mən Gülşən Əşmova. Bugün sizlərə dəstək mahiyyətli kurikulumdan miqə və sertifikasiya hazırlaşan müəllimlərimizin imtahanda görə biləcəyi, rastlaşa biləcəyi model tip testlərdən danışacağam. Ümid edirəm ki, izahlarımın sizlər üçün bir xeyri faydası olar. Əgər bu tip izahların bol-bol yerləşdirilməyini istəyirsinizsə, bu izahların sizə bir xeyri faydası olursa, mütləq şəkildə ətrafınızda olan miqə, sertifikasiya hazırlaşan müəllimlərə bu izahı göndərməyi unutmayın. Beləcə bizlər də fikirləşirik ki, sizin bizim izahlara ehtiyacınız var. Bol-bol bu izahları yerləşdirməyə çalışırıq. Deməli, izahların yerləşdirilməsi bilavasitə sizlərin paylaşımlarından asılıdır. Həmçinin də kanala abunə olun ki, izahlar yerləşdirilən zaman sizlərə bildiriş halında gəlsin. Mənə çox saylı suallar gəlir ki, müəllim, yeni açılan qruplarımıza qeydiyyat varmı? Bəli, hal-hazırda bizim sıfırdan yeni açılan qruplarımıza qeydiyyat gedir. Əgər dərslərə qoşulmaq istəyirsinizsə, bazanız yoxdursa və yaxud da heç hazırlaşmamısınızsa indiyə kimi, düşünməyin ki, gecdir. Əgər vaxt vədə yetişməyibsə, imtahan günü gəlməyibsə, deməli gec deyil, elə indi də başlamaq olar. Buna görə bizim əlaqə nömrəmizi xatırladacağam. 055, əlaqə nömrəmizi ekranda yazıram. 280 59 24. Baxın, bu bizim əlaqə nömrəmizdir. 055 280 59 24. Bu nömrəyə yazaraqdan dərslər haqqında geniş məlumat əldə edə bilərsiniz. Təbii ki, sizlərə uyğun olduğu təqdirdə yeni açılan qruplarımıza qeydiyyata düşə bilərsiniz. Gəlin indi vaxt itirmədən başlayaq suallarımıza. Deməli, birinci sualımıza baxaq. Birinci sualımız təlim üsullarıyla bağlıdır. Şərtdə qeyd olunub ki, müəllim bütün sinifə sağlamlığımızı necə qoruya bilərik sualı ilə müraciət edərək şagirdlərin fikirlərini öyrənmək istəyir. Müəllim daha çox ideya ala bilməsi üçün şagirdlərin aktiv olmalarını və kiminsə fikrini mühakimə etməmələrini tapşırır. Bu hansı fəaliyyət növüdür? Yəni, bu hansı bir növ belə deyək, bizim təlim üsulumuza aiddir. Fikir verirsinizsə, burada ideya sözünün altından xətt çəkdim. Niyə? Əgər daha çox ideya, daha çox fikir bölüşülürsə, ideya sözü açar söz olaraq yadınızda saxlayın. Bizim beyin həmləmizin, yəni əqli hücum, beyin həmləsinin digər adı əqli hücumdur. Yəni, bizim beyin həmləmizin açar sözü ideya və ideyaların bölüşdürülməsi. Həmçinin də kreativ ideya da ola bilər. Yəni, bir növ belə deyək, uzun-uzun situasiyalarda belə bir dənə açar sözü tapmaqla siz cavabı müəyyən edə bilərsiniz. Burada da situasiyanın digər hissəsinə fokuslanmadım, sadəcə ideya sözünə fokuslandım. Gördüm ki, cavabım beyin həmləsidir, yəni A variantı. İndi keçək digər sualımıza. Edgar Dale fragmentası ilə bağlı bir testdir. Şərtdə qeyd olunub ki, Edgar Dale-ə görə aşağıdakı hansı fəaliyyət edən zaman şagirdin qavrama faizi daha yüksək olacaq? Baxın, adda yazıb ki, bitkilərin çoxalması ilə bağlı video materiala baxma. Video materiala baxmaq o qədər də effekt verməyəcək. Demirəm aşağı səviyyədə, amma o qədər də yüksək deyil. Bizdən soruşur ki, daha yüksək olanı tapın. A-nı sildik. Sonra turşuların kimyəvi xassələri barəsində məruzə dinləmək. Yenə də məruzə dinləmək videorolika baxmaqdan daha aşağıdır, lakin yüksək deyil. Deməli, bunu da silirik. Sonra hər hansısa bir mövzu ilə bağlı müzakirəyə qoşulmaq. Yenə də bu daha yüksək deyil. Deyir, dünya okeanı barəsində məlumat oxumaq. Bu da olmaz. Baxın, cavab E-dir. Deyir, fonetik təhlilə bağlı bildiklərini yoldaşına öyrətmək. Əgər sən bilik və bacarığı bilavasitə özündən əlavə kiməsə öyrədirsənsə, onu başa salırsansa, bu daha yüksək olacaq, yəni qavrama faizi. Yəni, öz öyrəndiyi və öz başa düşdüyü digər şəxsə öyrədirsən, qavradırsan. Yəni, yoldaşçılıq münasibətini qoruyaraqdan. Ona görə cavabımız edir ki, burada bilavasitə şagird öz bildiklərini yoldaşına öyrətdi. Beləcə, onun qavrama faizi daha da yüksəldi. Cavabımız oldu E variantı. Keçdik digər suala. Bu sualımızda da qeyd olunur ki, səmərəli düşünən şagird bacarıqlarını seçin. Ümumiyyətlə, səmərəli düşünən şagird deyəndə tənqidi təfəkkürü olan şagird nəzərdə tutulur. Bəzən tənqidi təfəkkürlə bilavasitə tənqidi danışmağı eyniləşdirirlər, amma bu səhvdir. Tənqidi danışmaq kiminsə haqqında pis danışmaqdır, yəni onu tənqid atəşinə tutmaqdır. Lakin tənqidi təfəkkür isə yaxşını da, pisi də nəzərə alaraqdan mühakimə yürüdə bilmək bacarığıdır. Burada da yazılıb ki,
ki, səmərəli düşünən şagird bacarıqlarını seçin. Baxıram, yazıb, bir də yazıb ki, fikirlərini formalaşdırmaq və ifadə etmək. Bəli, fikirlərini formalaşdırır, ifadə edir. Yəni səmərəli düşünən uşaqdır bu. Biri götürək, keçək 2-yə. Həmişə haqlı olduğunu sübut etmək. Xeyr, həmişə haqlı ola bilmərik axı biz. Bu həqiqətən də belədir. Biz həmişə haqlı ola bilmərik və tənqidi təfəkkürü olan insan, səmərəli düşünən insan bilir ki, haqlı olmaqla qazanmaq arasında fərq var. Yəni hər qazanan haqlı yerə qazanmır. Ona görə bu olmaz. Bunu silək. 3-ə baxaq. Fikirlərini hamı tərəfindən anlaşılan olmasını planlaşdırmaq. Bəli, danışan zaman elə danışır ki, hamı onun nitqini başa düşsün. Deməli, bunu da götürürük. 4-ə baxaq. Şəxsi fikir formalaşdırmamaq. Baxın, şəxsi fikir formalaşdırmamaq deyir. Niyə də formalaşdırmayaq ki, şəxsi fikir? Bəyən bizim fikrimiz yoxdurmu? Deməli, bu səhvdir. Səmərəli düşünən insanın şəxsi fikri olur. Bunu da sildik. Fikirlərini əsaslandırmaq, bəli, tənqidi təfəkkürü olan insan, səmərəli düşünən şəxs fikirlərini əsaslandırmağı bacarır. 5-i də götürdük. 1, 3, 5, yəni D variantı. Qeyd edim ki, görürsüz sualda sadəcə yazıb ki, səmərəli düşünən şagird bacarıqlarını seçin. Əslində bu tənqidi təfəkkürü bizdən soruşur ki, tənqidi təfəkkürə aid olanı seçin. Biz də avtomatik düşünməliyik ki, tənqidi təfəkkür bərabərdir səmərəli düşünmək. Ona görə cavabımız 1, 3, 5 D variantı oldu. Keçdik digər suala. Bu sualımız məntiq xətalarla bağlı bir sualdır. Məntiqi təfəkkürün tərkib hissəsinə bağlıdır bizim məntiq xətalarımız. Şərtdə yazılıb ki, zəhmətkeş bir insan mükafatın nə olmasından asılı olmayaraq düşünmədən özünü işə həsr edər. Sən isə lazımınca çalışmırsan, demək istəyirsən ki, mən mükafat gözləmir. Fikir verin, burada bu şəxs sadəcə boş-boş suallar verir gördüyünüz kimi. Yəni burada onsuz məğzdən başa düşülür ki, həqiqətən bu adam demək istəyir ki, insan zəhmət çəkmirsə mükafatı olmayacaq. Yəni müəyyən bir iş görməlisən ki, onun mükafatını da alasan. Lakin digər şəxs isə boş-boş suallar verir ki, demək istəyirsiniz ki, mənim mükafat gözləmir, yəni mən mükafat almayacağam. Yəni təbii ki, almayacaqsan. Zəhmət çəkmirsənsə necə alasan? Bu sual artıq boş bir sualdır. Yadınızda saxlayın, boş adam xətasında sadəcə və sadəcə boş-boş mövzu ilə bağlı olmayan suallar verir. Deyəcəksiniz ki, müəllim, sual mövzu ilə bağlıdır. Deyir, zəhmətdən danışır, zəhmətlə bağlı. Lakin bu sual zəhmətlə bağlı olsa belə, axı sualın məqsədinə uyğunluq yoxdur. Yəni onsuz da bu adam bu sözünü deyib ki, yəni zəhmət çəkməsən, bəhrəsini görməyəcəksən də Lorderdə desək. Təzədən bu sualı verməyin nə adı var ki, yəni mən mükafat almayacağam. Ondansa necə zəhmət çəkə bilərsən, necə çalışa bilərsən, bunu öyrənmək lazımdır. Ona görə doğru cavabımız olur burada boş adam məntiq xətası C variantı. Keçək digər suala. Deməli, bu sualımız da biliklə bağlıdır. Şərtdə qeyd olunub ki, tarix dərsində müəllim bugün keçdiyi dərsdə şagirdlərə Səfəvilər dövlətinin hökmdarları ilə Osmanlı dövlətinin hökmdarlarının fəaliyyətlərini bir-birindən ayıraraq fərqləndirməyi tapşırmışdı. Deyir, bu zaman şagirdlər hansı biliklərindən istifadə edərək bu tapşırığın həllinə nail olacaqlar? Baxın, şərtdən avtomatik görünür ki, burada açar sözümüzə fokuslanaq, fərqləndirmək. Nə isə, nədənsə fərqləndiririk. Burada da artıq dövlətlərdən söhbət gedir. Deyir ki, Səfəvilər dövlətinin hökmdarları ilə Osmanlı dövlətinin hökmdarlarının fəaliyyətini bir-birindən fərqləndirmək. Yəni, bir dövlətin hökmdarının xüsusiyyətləri ilə digər dövlətin hökmdarının xüsusiyyətlərini tutuşdurub fərqləndirmə ediriksə, fərqli cəhətləri müəyyən ediriksə, deməli biz bunu başa düşmüşük ki, edirik də. Əgər hökmdarlar haqqında məlumatımız olmasa, onların fəaliyyətini dərk etməsək, biz bunu fərqləndirə də bilmərik axı. Yəni bir şeyi fərqləndirmək etmək üçün yadınızda saxlayın. Onu başa düşməliyik, dərk eləməliyik ki, fərqləndirə bilək. İnsan başa düşmədiyi, dərk etmədiyi şeyi heç bir halda fərqləndirə bilmir. Fərqləndirmək də bizim konseptual biliyimizə aiddir. Açar söz olaraq yadınızda saxlayın. C variantı. Deməli bildim ki, birini digərindən fərqləndirirəmsə, bunu anlamışam deyə edirəm. Plus da sonda nəticə yeni bir şey ehtiva edir. Konseptual bilik də yeni bilik deməkdir. Həqiqətən də görürəm ki, nəticə yeni nəyəsə ehtiva edir. Yəni sonda hökmdarların fərqi ortaya çıxır. Əvvəllər hökmdarların ayrı-ayrı xüsusiyyətlərini bilirdik, düzdür? Fərqləndirmə etdiyimiz zaman artıq onların fərqli xüsusiyyəti, yəni yeni bir situasiya ortaya çıxmış olur. Ona görə cavabımız olur C variantı. Keçək sonuncu sualımıza.
Bu sualımız da Bloom'un idrak taksonomiyasıyla bağlı bir sualdır. Şərtdə qeyd olunub ki, şagirdlər əldə edilən nəticənin uyğunluğunu, məntiqliyini, əsaslığını yoxlayırlar. Onlar Bloom'un taksonomiyasının hansı səviyyəsinə uyğun hərəkət edirlər? Baxın, əgər şagird əldə edilən nəticənin uyğunluğunu, məntiqliyini, əsaslığını yoxlayırsa, deməli dəyərləndirir ki, görsün həqiqətənmi bu belədir, yəni münasibət bildirir. Yadınızda saxlayın, əsaslandırmaq elə bir növ fikri irəli sürmək, rəy bildirmək, mühakimə etmək kimi bir mənaya gəlir. Burada da şagird mövzu ilə bağlı gəlinən nəticə, məntiqliyini, əsaslığını yoxlayırsa, deməli rəy bildirir, münasibət bildirir. Nə olacaq? Dəyərləndirmək D variantı. Bu da bizim sonuncu testimiz. Ümid edirəm ki, izahlarımın sizlər üçün bir xeyri, bir faydası olar. Əgər bu tip izahların bol-bol yerləşdirilməsini istəyirsinizsə, əvvəldə də qeyd etdiyim kimi mütləq şəkildə izahı ətrafınızda MİQA sertifikasiya hazırlaşan müəllimlərə göndərməyi unutmayın. Çünki sizlərin paylaşımı bizim üçün çox önəmlidir. Həmçinin də kanala abunə olun ki, izahlar yerləşdirilən zaman sizlərə bildiriş halında gəlsin. İndi bura əlaqə nömrəmizi də yazacağam. 055 280 59 24. Bu bizim əlaqə nömrəmizdir. Bu nömrəyi yazaraqdan da dərslərimizdən qeydiyyatdan keçə bilərsiniz. Əzbərləmədən açar sözlərlə elə bu suallardakı kimi kurikulumu mənimsəyib balımızın üzərinə kurikulumla bal gətirə bilərsiniz. Sağ olun, salamat qalın.